Məhkəmə Rusiya Müdafiə Nazirinin müavini Timur İvanov barəsində 2 aylıq həbs qəti imkan tədbiri seçib. APA-nın Moskva müxbiri xəbər verir ki, aprelin 23-də rüşvət almaqda şübhəli bilinərək saxlanılan İvanov istintaq təcridxanasına göndərilib. Qeyd edək ki, Rusiyanın istintaq komitəsinin əməkdaşları tərəfindən saxlanılan Müdafiə Nazirinin müavini Timur İvanov azı 1 milyon rubl rüşvət almaqda şübhəli bilinir. Cinayət məcəlləsinin ona qarşı irəli sürülən maddəsinə görə məmuru 15 ilədək həbs cəzası gözləyir. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, İvanovun saxlanılması barədə dövlət başçısı Vladimir Putinə məruz edilib.